Bu etirazlar dövründə müxtəlif açıqlamalar gəldi. Ermənistana müdaxilə eləyə biləcək, yəni birbaşa müdaxilə eləyə biləcək ölkələr tərəfdən və qeyd elədilər ki, xüsusilə də Rusiya bu Ermənistanın daxili işidir, biz qarışmırıq. Sizcə sona qədər bu mövqedə qalacaqlar mı? Yəni birbaşa müdaxilənin biz şahidi olmayacağıq və bu etiraz aksiyaları özü-özündən bitib keçəcək. Çünki görünən odur ki, Nikol Paşinyan özü bacarmır. Ermənistan hakimiyyət də bacarmır. Baxın, Nikol Paşinyan bu istiqamətdə xarici müdaxilə mövzusundə çox qəşəng bir spekulasiya eləyir. Onu qeyd etmək lazımdır. Onu da demək lazımdır ki, bu çox güclü bir gedişdir. Nə üçün? Baxın, Nikol Paşinyan Moskvaya gedib 2 həftə bundan öncə səfərdən qayıdan kimi daxilə bir informasiya getdi ki, o KTMT-dən Ermənistana proseslər və etirazlar çox aktivləşəcəyi halda, aqressivləşəcəyi halda müdaxilə istəyir. Öncəliklə onu qeyd etmək lazımdır ki, Rusiyanın Ermənistanda sakitlik yaratmaq üçün KTMT-nin qismində Rusiya Ermənistana girməsinə ehtiyacı yoxdur. Zaten Rusiyanın 102-ci bazası Ermənistandadır. Bir, zaten Rusiyanın Ermənistan hakimiyyətində kifayət qədər dayaqları var. Faktiki olaraq maliyyə institutları Ermənistanda Rusiyanın təsiri altındadır və Rus rublunun hərəkətliyi Ermənistan iqtisadiyyatında dalğalardan izləmək olur ki, azca qalaların hətta pensiyaları, təqaüdləri belə Rus rublu ilə hesablanır. Yəni bu formada, yəni onların hərəkətliyindən enəndə və qalxanda bu formada, yəni demək istəyirəm. O yüzden birbaşa Rusiyanın müdaxiləsinə, yəni Qazaxıstandakı kimi müdaxilənin olacağını gözləmək lazım deyil. Bir, ikinci ona ehtiyacı yoxdur, çünki daxildə kifayət qədər güclüdür. Üçüncü də bu mövzu Nikol Paşinyanın özünün tərəfindən ortaya atılaraq, Qərb tərəfindən bizə dəstək verin, məni dəstəkləyin, Rusiya Qazaxıstandakı prosesləri etdiyi kimi, Ukraynadakı etdiyi kimi, məni də yıxmaq istəyir, hiləsidir. Bu məsələnin bu tərəfi. Amma Rusiya həm də fərqindədir ki, proseslərdə digər qruplar oynayır və bu digər qruplar geniş spektr qruplardır. Əgər daha öncə oyunçular tam bəlli idisə, Amerika Birləşmiş Ştatlarına bağlı, Avropa Birliyinə bağlı və Rusiyaya bağlı, indi artıq dördüncü bir qrup var və bu qrupun hərəkətliyi bəzən çoxlu suallar yaradır və haradan necə gəlməsi haqqında çoxlu suallar yaranır ki, bu da nədən ibarətdir? Məsələ ondadır ki, bir neçə addımlar var ki, Ermənistan küçələrdə nəyin baş verməsindən asılı olmayaraq, Nikol Paşinyanın qalıb və getməsindən asılı olmayaraq, bunlar baş verəcək. Birinci kommunikasiyalar açılacaq, sərhəd delimitasiya və demarkasiya prosesləri yekunlaşmalıdır və digər mövzular. İndi bu açılacaq kommunikasiyalar, baxın, Asiyadan Avropaya, Avropadan Asiyaya ildə çox milyardlıq daşımaları təmin edəcək kommunikasiyadır. Və bu kommunikasiyada pay almaq istəyən qruplar bugün Ermənistanda etirazlarda çox aktivdirlər. Və onlar görsənən, məsələn, siyasi lobi qruplarının dəstəklədiyi qruplardan başqa, yəni o dairələrin dəstəklədiyi qruplardan başqa, iqtisadi qruplar bugün üçün Ermənistan üçün xarakterik olmayacaq dərəcədə aktivdirlər.